Fuat Poladov 1948 il May ayının 24'ünde Bakıda anadan olub. 132 sayılı orta məktəbi bitirib. O, Cəfər Cabbarlı adına Azərbaycan Film Kino Studiyasında Adil İskenderov'un aktorluq studiyasını bitirib. 1967-72 illərdə Mirzağa Əliyev adına Azərbaycan Dövlət İncəsənət İnstitutunun Dram və Kino Aktorluğu Fakültəsində təhsil alıb. Sənətə 1966-cı ildə İstintak Davam Edir filmində çəkildiyi Səlim rolu ilə başlayıb. Sənət müəllimi Tofiq Kazımovun dəvəti ilə tələbəykən İlyas Əfəndiyevin Akademik Milli Dram Teatrında hazırlanan Məhv Olmuş Gündəliklər piyesinin tamaşasında Savalan rolunu oynayıb. Premyerası 1969-cu il noyabrın 29-unda göstərilən tamaşadan sonra teatrın aktyorluq truppasına daxil olub. Həmin vaxtdan 1989-cu ilə qədər Akademik Milli Dram Teatrının truppasında çalışıb. 1989-cu ildən Səməd Vurğun adına Azərbaycan Dövlət Rus Dram Teatrının aktyoru olub. Sonralar Fuad Poladovun səs tellərində problem yaranıb. Və danışmağa çətinliyi çəkib. Bir müddət Milli Onkologiya Mərkəzində müalicə alıb. Uzun müddət xərçəng xəstəliyindən əziyyət çəkmiş və 4 may 2018-ci ildə vəfat edib. Siz özünüz həyatınızın baş qəhrəmanısınız mı? Əlbəttə. Fuad.